Salam əziz dostlar, hər kəsi salamlayıram. Bu gün sizə yeni bir video ə, çəkdim, video hazırladım və bu videoda sizə live rejimdə, yəni ə, canlı rejimdə ə, bir basketbol taktikası paylaşacağam. Daha doğrusu bu taktikayla necə oynanır, necə oynanır onu izah edəcəm. Ə, taktikamızın adını belə qoyaq, əziz dostlar, 4-cü set 6 üst təxmini. 4-cü set altısu təxmini, yəni bu taktikə nədir, nədən ibarətdir, başa-başa salacağam sizə. Ə, sadəcə videonu başdan sona qədər dinləyin. Ə, bir oyun üstündə göstərəcəm sizə ki, asan olsun, anlamaq sizin üçün çətin olmasın. Videonu başdan axıra qədər dinləyin. Dədiyim sözlərə ə, yaddaşınızda qalmasa bir yerə qeyd eləyin, nüansları qeyd eləyin ki, sonra ə, taktikadan düzgün istifadə edəsiniz və ə, düzgün pullar qazanasınız. Ə, yəni bəzən görsən ki, mən taktikanı paylaşıram, lakin videonu qabağa, geri fırlamaqla baxılır videoya. Ona görə də çox şey qaçırırsınız. Sabahda taktikaya uyğun, ə, yazmayanda taktika işləmir filan bu kimi sözlərlə işlədirsiz. Yəni gərək yoxdur belə şeyə. Ə, dostlar, videonun əsas hissəsinə keçməmişdən qabaq bir çi xatırlatma etmək istəyirəm. Əvvəla həmişəki kimi kanala abunə olmağı, videonu bəyənməyi ə, və videonun şərh bölməsində öz ə, sözlərinizi yazmağı, yəni istəyir sual olsun, istəyi xoş söz, neqativ söz, fərqi yoxdur, iradətiniz, görmək istədiyiniz şeylər, yəni bu ə, bunları yazmağı unutmusunuz. Çünki sizin fikirləriniz mənim üçün çox-çox əhəmilidir, çox dostlar. Və ə, bir şey də deyim, yəni videonun ə, baxıram, yəni mən statistikaya, videoya baxış sayı abunə sayından çoxdur. Yəni belə izah edimdə videoya 70-80% üzərində kanala abunə olmayan izleyicilər baxır. Yəni əziz izleyicilər, əgər videoya baxırsınızsa, mütləq şəkildə kanala abunə olun. Çünki bu video bu kanalda, bu mənim bu kanalımda həqiqətən də əlbəttə ki, videolarda baxa bilərsiniz. Sizin üçün belə deyim, lazımlı olan çox materiallar var. Lazımlı olan çox taktiklər var. Lazımlı olan çoxlu məlumatlar var ki, hansı ki siz bunu bu məlumatlardan istifadə edib qazana bilərsiz. Ona görə də kanala mütləq şəkildə abunə olun və bildirimləri açıq saxlayın. İkinci dostlar, kanal açdıq, yəni məlumatınız var yəqin ki. Kanalımın adı Qazandıran Təxminlər kanalıdır. Kanalımız yeni kanaldır, cəmi 31 abunəsi var və bu abunənin artmağını gözləyirəm sizin sayənizdə. Bu kanalımızda isə sırf Belə deyim, günlük təxminlər paylaşılacaq. E, ola bilər hər gün paylaşılsın, ola bilər bir gündən bir paylaşılsın, sadəcə kupon şəklində 2-3 oran e, şəklində e, deməli təxminlər paylaşılacaq dostlar və bu təxminlər nəticəsində bir yerdə qazanmağımıza ümid edirəm. Ona görə də bu kanalımıza da mütləq şəkildə abunə olun. Kanalın linkini videonun e, bu videonun şərh bölməsində yazacağam. E, və kanala abunə olan dostlarımız ə peşman olmayacaqlar ona əminəm. Bundan əlavə dostlar, yeni bir taktikə hazırladım sizin üçün, kiber futbol 3-1-də taktikamızın ikinci hissəsidir də demək olar buna. Həqiqətən də mükəmməl bir taktikadır, super. Amma lakin ə, bu taktikə sırf oranla bağlı olduğu üçün ə, açıq şəkildə paylaşılmayacaq dostlar. Yəni bunu deyim biləsiz. Taktikadan ə, taktikadan ə taktika da daha doğru sözü istəyirəm. Aid olan oyunları mən Telegram kanalımda hər dən paylaşıram. Yəni baxanlar bilir, e, həqiqətən də taktika mükəmməldir. Sadəcə bunu e, sırf əmsalla bağlı olduğu üçün, oranla bağlı olduğu üçün paylaşmayacağam. Çünki bilirsiniz, e, bookmaker şirkətləri YouTube kanalında belə videoları izləyirlər və öz açıqlarını, kimlər ki açıqlar tutubdur həmin açıqları qapatırlar. Yəni ə, qoymurlar ki, biz qazanaq. Ona görə də paylaşmayacam. İstifadə etmək istəyən, yəni taktikanı öyrənmək istəyən mənə yaza bilər. Ə, ödənişli şəkildə, yəni ücretli şəkildə, para qarşılığında, müəyyən məbləğ qarşılığında bu taktikanı həmin şəxsləm bölüşməyə hazıram. Nə isə dostlar, ə, çox vaxt aparmayaq, keçək videomuza ə tardo sit taktikamız. Taktikamız nədən ibarətdir? Baqda dediyim kimi, dostlar, taktikamız 4-cü setə aiddir. Yəni biz də buna görə də 3 setin bitməyin gözləməliyik. Yəni hər 3 setin bitməyin gözləməliyik ki, 3 set bitsin və biz 4-cü setdə artıq təxminimizi edək. Ə, deməli, nədən ibarətdir taktikamız? Qoy başa salım dostlar. İlk 2 set. Bax görürsüz, ilk 2 set 21-15 və 18 15 hesabı ilə bitibdi. Deməli ilk 2 setin, əziz dostlar, bir dəqiqə üzr istəyirəm. İlk 2 setin nəticəsini, yəni atlan xalları toplayıq. Biraz riyazi e, məsələdir, yəni burada e, hesablama <coughs> gələşdirən bir taktikadır. 15 15 21 18. Deməli 15 15 21 18. 69 x 69 top çıxdı. Bunu bölürük 2-yə. 34.5, yəni 35. Əgər dostlar, 3-cü setdə ə, 35 xalın, bax görürsüz, artıq bu 35 xal, yəni toplanılıbdı, daha doğrusu daha hətta 39 xal toplanılıbdı. Əgər 3-cü setdə 39 ə, 35 xal, daha doğrusu belə izah edim. İlk 2 setin ortalamasının üstündə xal vurulursa, gördüyünüz kimi indi burada da ki, bu oyuna aidddir, yəni burada vuruldu. 4-cü setdə ə, həmin ə, vurulan xalın altını yazırıq, dostlar. Məsələn, deyək ki, indi hal-hazırda 29 29-cu dəqiqədə, daha 30-cu dəqiqəyə gəlirik, setin sonudur və artıq ə, 42 xal vurulubdur. 42 xal vurulubdur. Ona görə də 4-cü setdə ə, nə yazırıq? 41.5, 42.5, 40.5 fərq etməz. Alt təxmini yazırıq. Ə, riski azaltmaq istəyən dostlarımız ən minimal oranla yaza bilər. Məsələn, deyək ki, ən minimal oran 1.35 orandan 45.5-dir 4-cü setdə məsələn. O zaman 45.5 təxmini yazırsınız və yaxud da dostlar tam bunun əksi. Deyək ki, üst təxmini necə tapılır? Eyni qaydada hesabatımızı aparırıq. Əgər e, burada olduğu kimi 34.5 xal çıxdı ilk 2 setin nəticəsinin ortalaması, 34.5 alt çıxdı. E, yəni o üzr istəyirəm 35 xal çıxdı. E, və deyək ki, 3-cü setdə 35 xal yox, 35 xal yox. E, 30 xal, 31 xal, 32 xal Yəni belə bir o e, 20 25 xal, 26 xal, hər nəsə də 35 xalın altında olan xal yığıldı 3-cü setdə. O zaman 4-cü setdə həmin xalı, deyək ki, 3-cü setdə 30 xal yığılıbdı cəmi. 4-cü setdə 30.5 üst yazırıq və yaxud 31.5 üst yazırıq. Baxın dostlar, 3-cü set bitdi, 29-16, yəni 45 xal çıxdı. 4-cü setə giririk. 45 xal. Aha. 45 xal, eee, burada yəni 44.5-dir, yəni 45 xal. Çox oran az verilibdi də burada. Biz yazırıq 41.5-lə deyək. 126 oran. 41.5 6. <coughs> 6 yazırıq bu oyuna. Eee, bu qədər dostlar. Taktikamız indi gözləyəcək, yəni oyunun bitməyin bir yerdə izləyəcək. 4-cü setdə həqiqətən də ə, uğur qazandı, yəni bu taktikamız və yaxud da qazanmadı. Bu qədər dostlar. Taktikamız bundan ibarətdir. Ə, əvvəlki oyunları yoxlaya bilərsiz. Dünəninin, ondan əvvəlki günün, ondan əvvəlki günün taktik, ə, deməli, oyunların yoxlaya bilərsiz. Taktikanın başarısına tam əmin olarsınız və artıq ə, bundan sonra ə, real pullarla ə, oyna, bu taktikanı oynayıb qazanarsınız. Nə sualı olan olsa, dostlar şərh bölməsinə yazsın, cavablandıracağam hər kəsə. Sağ olun, növbəti videolarda görüşənədək.